Etiraz eləmi azlıqlara mənsub gənclərin inkişafına zəmin yaratmaq və onlara təhsil keçmək mövzusunda BMT-də keçiriləcək Milli azlıqlar forumu zamanı baş tutacaq. Artıq Azərbaycanlı insan hüquqları fəalları eləmin keçirilməsi üçün İsveçrə hökumətindən rəsmi icazədə alıblar. Eləm Azərin onu saat 13:00-dan 14:30-aadək Cenevdə BMT-nin binası önündə keçiriləcək. Avropada yaşayan bütün Azərbaycanlı fəallar və insan hüquqları müdafiəçiləri eləmə qatılmağa dəvət olunur. Eləmdə Urmuqölünü qurutma Ana dilində təhsilə bağlı Anayasa maddələrini icra etməmək, Azərbaycanlı mədəni fəallara təziq etmək kimi ayrıseçkilik siyasətlərinə görə İran rejiminə etiraz ediləcək. Erk cəmiyyəti Azərbaycan da İnsan haqqlarının müdafiəsi və Günay cəmiyyəti Azərbaycan əhalisinin demokratik tələblərinin müdafiəsi üçün hər kəsi dincə eləmə qatılmağa dəvət edir. Türkmen səhra insan haqqları müdafiəçiləri və Qaşqay insan haqqları müdafiəçiləri komitəsi Cenevdə keçiriləcək eləmə dəstək veriblər.